bütün dində bütün müsəlmanlar qardaş deyil, deyilmi? Bəs qardaş qardaşa hansısa kafirlə xəyanət etməlidirmi deyə Rauf Abdullayev adlı tamaşaçımız yazır. İran yaxşı olsaydı bizim soydaşlarımızla da yaxşı rəftar edərdi deyə Alim Əliyev adlı tamaşaçımız yazır. Bəziləri yazır ki, İran TV kanalları deyəndə Azərbaycanlılar bəzi hallarda Azərbaycanlıların adını dilə gətirmirlər. İran televiziyaları bunu nəzərə alın. Bəzi tamaşaçılarımız deyir ki, lütfən İranla bağlı məsələdə daha Hacının oponenti olsun ki, bu məsələdə İranın mövqeyinin müdafiə olunması məsələsi olmasın. Burada İran mövqeyi müdafiə İran mövqeyi olunması müdafiə olunmur ya. Biz ölkənin inancılı insanı kimi dəvət eləmişsiniz, baxışımızı istəyirsiniz, baxışımızı veririk. İranın mövqeyini bilmək istəyənlər İran səfirliyinə getsinlər, oradan rəsmi rəy alsınlar. Biz Azərbaycan insanı kimi, inancılı insanı kimi, bir insan kimi ki, hesab eləmirik bizim gələcəyimiz yalnızca Əziz Türkiyə ilə dostluqdan keçir. Mən hesab edirəm ki, Azərbaycanın gələcəyi Əziz Türkiyə ilə, Əziz İranla və böyük qonşumuz olan Rusiya ilə normal münasibətdən keçir. Bu iki ölkə ilə maksimal qardaşlıq, Rusiya ilə də kifayət qədər rasional və real politika uyğun davranış olmalı. Bununla yanaşı, dünya dövlətləri, Avropa ilə də, Çinlə də, hər yerlə də normal münasibətimiz olmalı. Bunu bütün dünya deyir, real politika deyir. Mən biraz açığı, təəccüblü baxıram. Bu cür, yani biz hələ yani bu qədər mi çətindi bunu? Bunu Azərbaycanda real seçkilər olsa, normal seçkilər olsa, Azərbaycanda bütün mövzuları təhlil edən hər bir insan buna uyğun danışır. Yox, bir dəfə hər kəs məsuliyyətsiz olaraq elə ürəyi nə istəyir desin. Belə, Azərbaycan vətəndaşı olaraq, insan olaraq, müsəlman olaraq bütün hadisələrə həm ümmət prizmasından baxırıq, İslam dünyasının vəziyyəti, həm bəşəriyyətin gələcəyi, həm də Azərbaycanın da maraqları baxımından. Azərbaycanın maraqları Qarabağ kontekstində ümmət maraqlarıdır. Azərbaycan maraqlarından ümmət maraqları eynidir. Hacı, bax, ona görə də bizim baxımız bir mənalıdır. İran dövləti haqqı icazə, İlhami Əliyev adlı tamaşaçımız yazır ki, lütfən Hacı deyin ki, insan İran icazə verməsə, dövlət icazə verməsə, sürücülər ora gedə bilməzdi axı. Bu çox aydındır, bu çox netdir. Deyə yazır tamaşaçımız. Yəni, icazə verməsə dövlət sürücü ora gedə bilməzdi. Demək ki, burada həm də İran dövlətinin bir mövqeyi var. Biz deyir isə təzdən ora qayda. Mən deyirəm, baxın, ölkədən maşın çıxır. Bu deyir ki, mən gedirəm qonşu ölkəyə. Bu qonşu ölkəyə gedib oradan da harasa gedəcəksə, bunu elan eləmir, ya elan eləyir. Bunlar araşdırılmalı. Əgər bir mənalı aydındır ki, bu işğal olunmuş əraziyə gedirsə, bu mənəvi günahdır, cinayətdir, qabağa alınmalıdır, cəzalandırılmalıdır bunu etməyə icazə verənlər də, edənlər də. Yox, bu formada baş vermirsə, gedilirsə Ermənistana, Ermənistandan onları göndərirlər o tərəfə, İran vətəndaşı bunu eləməli deyil, deməlidir ki, mənim qanunlarım, aid olduğum ölkə işğal olunmuş əraziyə mənə qanunu icazə vermir. Bu baş veribsə, cəzası olmalı. Yox, əsaslı deyilsə İran tərəfi qoy buna izah versin. Bunu hələlik diplomatik müzakirələrlə aydınlaşdırmaq istəyirlər. Bu mövqe bu qədər aydın. İndi bunu deyə-deyə insan özlərini biraz da alovlandırmaq, onsuz da vəziyyət ağırdı da, qradus onsuz da, temperatur onsuz da qalxıb. Normadan çox yüksəkdir. Biz indi Rusiyaya göstərilə bilməyən performansı, hə, İrana fobi rahatdır, onu eləsinlər. A, bu yol deyil axı. Rusiya ilə də düşmən olaq, İranla da düşmən olaq. Rusiya göstərə bilmirik. Yox, siz göstərmirik. Niyə? Göstərə bilmirik. Orada bunu anlayırıq ki, lazımı niyə ki, sülh məramlarla bağlı bizim kəskin dilimiz oldu? Hikmət Hacıyev səviyyəsində onların rəhbərliyi ilə bağlı bizim iradlarımız oldu. Millət vəkilləri səviyyəsində. Yəni, Azərbaycan ictimai rəyi. Bəli. İctimai rəyi. Bunun fərqindədir ki, bir həddən o yana Rusiyaya təsir eləmək mümkün deyil. Biz narazıyıq Rusiya sülh məramlarına və Rus ordusunu... Bu mövzuda da narazılığımızı bildirmişik də. Nota vermişik. Siz müqayisə etdiniz. Mən də izah edirəm. Yox, yox. Mən nota verilib, çıxış olunub, etiraz olunub. Bunlar normal. Amma bu ki, biz də başlayaq savaşa. Hədəf qalsın qırağda ermənilər. Başlayaq savaşa. Əlavə cəbhələr açaq. Mən bunu qursuz sayıram.